simple ilə bağlı izahlar verək. Keçmiş sadə zaman. Keçmiş sadə zaman nə deməkdir? Biz danışırıq ki, mən dünən yeni bir kitab aldım. Biz dünən görüşdük. Onlar bizi çağırdılar. Sən zəng elədin. O məni gördü. Fikir versiz, sözlərin hamısının arxasında nə var? D şəkilçisi var. Mən elədiyim, sən gördün, o dedi, biz başa düşdük. D, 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 D şəkilçiləri həmin vaxt bu past simple-da istifadə olunur. Azərbaycan dilində keçmiş zamanında var D, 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 D şəkilçisi, ingilis dilində də. İndi bu past simple necə formalaşır? Biz dedik ki, ingilis dilinin keçmiş zamanlarının düzəlməsi üçün birinci o zaman zərflərinə fikir vermək lazımdır. Sonra o zamana uyğun olaraq da o zamanın özünün qaydası var, şəkilçiləri var, onları tətbiq eləmək lazımdır. İndi past simple-ın özünün də zaman zərfləri var, zaman sözləri var. Onlar nədir? Bax, biz dünən görüşdük, buradakı dünən. Biz 2 ay bundan əvvəl yeni maşın aldıq. 2 ay bundan əvvəl o hadisənin keçmişdə olduğunu bildirir, həmin o 2 ay bundan əvvəl sözü. Sonra biz, məsəl üçün, Nicat keçən ay bizə qonaq gəldi. Keçən ay. Oradan başa düşdük ki, söhbət keçmişdə baş verir. Yəni, o zaman sözü olmalıdır ki, cümlənin keçmişdə olduğu qarşı tərəfə bəlli olsun. Təkcə o zaman sözü ilə də bu düzəlməyir. Baxın, Nicat keçən ay təzə maşın aldı. Almaq fiilinin arxasında necə dı-dı-dı qoymuşuq? Aldı demişik. Həmən o ingilis dilində də o zaman sözünü deyəcəyik, bir də o dı şəkilçisini sözə bitişdirəcəyik. İndi bu dı nətər formalaşır? Dı indi Azərbaycan dilində hər sözün arxasından dı-nı qoyursan, oldu bu keçmiş zamanda. Açdım, bağladım, aldım, satdım. İngilisində bunun biraz çətin tərəfi var. Çətin tərəfdə nədən ibarətdir? Bu keçmiş zaman iki formada düzəlir. Bir, feil qaydalı formada, adından da bəllidir, bir qaydası var. Feilin arxasına idi gəlir. Bizdəki o dı, bax budur. Bir də, bax, belə bir qarışıq vəziyyət. Bunu işarəni çəkməkdə məqsədim olsun ki, yəni bəlli də ölçü, bu nətər düzələcək. Sadəcə olaraq, bunları əzbərləmək lazımdır. Hərəsi bir formada düzəlir. Eləsi var, bir-birinə oxşuyur, rahat düzəlir. Eləsi var, tamam başqa sözə gedib çıxır. Yəni, bunu sadəcə olaraq 300-400 dənə ən çox işlənən qaydası fellər var. Onların siyasını zamanla verəcəm və danışıqda da istifadə olunan da öyrənəcəksiniz. Zamanla bunlar sizin dilinizə yatacaq və bunları öyrənmək lazımdır. İndi gəlin, baxaq. Adi bir, bunun zamanlarına baxanda, bu yesterday, dünən deməkdir. Last, keçən deməkdir. Last month, keçən ay. Last year, keçən il. Məsələn, həftə desən, last week, keçən həftə. Ego da əvvəl deməkdir. Yəni, 3 gün əvvəl, 5 gün əvvəl o mənada işlənir. İndi gəlin bir Azərbaycan dilində cümləmizə baxaq. Mən dünən dostlarımla futbol oynadım. Bizim cümlə quruluşunda nə demişdik? Birinci mübtəda gəlir. Mübtəda nədir? Mən. Mən nə etdim? Oynadım, deməli. Mən oynadım. Oynamaq feili nədir ingilisində? Play. Oynadım deyən o D şəkilçisi ingilis dilindən nə idi? Ya idi, ya da bəlli dölünədi. Nə təbzəldiyini əzbərləmək lazımdır. Deməli, play qaydalı feildir. Zamanla bunu öyrənəcəksiniz. Siyahı var, siyahını əzbərləmək lazımdır. Play qaydalı feildir. Arxasına idi qoyulacaq. Nə olacaq? Played. Deməli, mən oynadım tərəfi düzəldi. Sonra nə gəlirdi mübtədalı xəbərdən sonra? Yəni, kim, mən, nə etdim, oynadım, nəyə oynadım, tamamlıq, nəyə sualına cavab verəm. Futbol oynadım, tamamlığımı qoydum yerinə. Kimdən oynadım? Yenə bir dənə də tamamlıq var. Dostlarımla oynadım. Zaman da həmişəki kimi harda olmalıdır? Ən axırda, dünən oynadım. Desən ki, mən dostlarımla dünən məktəbdə oynadım. O məktəb play sadı gəlirdi zamanın qabağında. At school qoyacaqdım bura. I played football with my friends at school yesterday. Yəni, place olsaydı, yesterday önündə gələrdi. Bu da cümlə quruluşuna bağlı bir təkrar vermək istərdim. Hə, indi, yoldaşlar, burada başqa bir şey fikir verir. Bax, burasını yazdıq, mən oynadım. Düzdür mü? Dostlarımla, ingilis dilinin Azərbaycandan fərqi olundu ki, və hamı da çətinliyi ondadır ki, bu ingilislər hər şeyi arxadan önə doğru danışmağa sevirlər. Yəni, cümləni necə xəbəri bizdə ən axırda olanı gətiriblər ən qabağa. Eləcə də şəkilçini. Ən axırdakı şəkilçi ən qabağa gələcək. Ondan sonra o biri axırda olan gələcək. Yəni, onun əvvəlində olan onun arxasında gələcək. Nə fərq olur?
Praktik baxın. Dost nədir? Friend. Friendi yazdım. Düzdür? Burada lalə şəkilçisi nədir? Lalə. With. Şəkilçisi nədir? Yəni mənim. My. La şəkilçisi nədir? S. İsimlərin cəmi S-lə düzəldi. O da gəldi ən axıra. Gördünüz? Burada ən öndə gələn, burada ən axırda gəlir. Ən axırda gələn ən önə gəlir. Yəni ingilis dilində şəkilçini düzəndə axırdan önə doğru qayda ilə, ardıcılıqla düzsəniz tam olaraq düzgün oturacaq yerinə. Yəni buna da diqqət yetirin. Deməli nə dedi bu yoldaş? Dedi ki, I played football with my friends yesterday. Mən dünən dostlarımla futbol oynadım. Deməli past simple, bax bu simple-dan bəllidir. Bu past simple sadə zaman olduğu üçün nə ilə düzəldir? Feilin özü ilə, heç bir köməkçidən istifadə etmədən öz arxasına iri şəkilçisini götürməklə bu keçmiş zamanı düzəltmiş olur. Feilin neçənci formasına uyğun gəlir bu? Verb 2-yə. Feilin 4 dənə forması var. Verb 1, verb 2, verb 3, verb 4. Verb 1-i öyrəndik present simple-da. To go-dan məsələn to gedirdi, go-nun özü qalırdı. To play-dən to-nu atırdıq, play qalırdı. Bu verb 1 idi. Verb 2 isə həmin o go-la play ki var, onun arxasına idi şəkilçisini gətirməklə olur. Qaydasızdırsa da kökündən dəyişəcək. Məsələn, go-nun verb 2-si olacaq went. Play-in verb 2-si olacaq played. Yəni go qaydasızdır, went-ə döndü, tamamilə əlaqəsiz bir söz oldu. Played amma play-in kəsmiş oldu. İndi yoldaşlar, I played cümləsində dedim ki, mübtəda və xəbərin arasında bunlara kömək eləyə biləcək, yəni hər hansı bir şəkilçi yoxdursa, yəni köməkçi feil yoxdursa, onda kimdən istifadə edirdik? Biz do köməkçi feilindən istifadə edirdik. Həmin o do köməkçi feili adından bəllidir ki, bu nədir? Köməkçidir. Nəyin köməkçidir? Feilin köməkçidir. Sual və inkar yaradanda o cümləyə kömək eləyəcək. Deməli, cümlədəki bu xəbər, bu feil çağırır do-nu ki, gəl köməyə, gəlir. Gəlir xəbərin yanına. Məsəl üçün, illüziya yaradaq burada. Deyir ki, hə, neyniyim mən? Deyir ki, get sual düzəl. Sual düzəltmək üçün neynəmək lazım idi? Köməkçi feil cümlənin ən önünə doğru keçməli idi. Amma necə keçməli idi? Feilə kömək edərək. Feilin burada başına nə gəlib? Feil normalda play idi. Keçmiş zamanda bunun üzərində bir yük gəlib. İdi yükü gəlib. Do-nun işinin adı nədir? Onu o yükdən azad eləmək, ona kömək eləmək. Həmin bu idini, bu do götürür özlərinə, ona kömək eləyir. Onda bu nə olur? Play-din idisi gelir. Do üzərinə id gələndə did olur. Və nə eləməlidir? Sual üçün cümlənin ən önünə keçməlidir. Ən önünə keçəndə yerdə nə qalır? Did I play football with my friends yesterday? Mən dünən dostlarımla futbol oynadım. Bu mənanı verir. Fikir verin, play-in arxasında idi yoxdur. Niyə yoxdur? Çünki bu idi artıq didin üzərindədir. Did onun o keçmişliyini öz üzərində götürüb. Bu da həmin o idinin əsarətindən xilas olubdur. Yəni, sanki burada qocalmışdı. Did onun qocalığını götürdü üzərinə və o qayıtdı öz ilkin cavan versiyasına, play versiyasına. Gəlin bunun inkarına. İnkarda da dedik ki, bir şey inkar eləyəndə no, not sözlərindən istifadə olunurdu. Feillərin də inkarı bu notla düzəlir. Həmin o did mübtəda xəbərin arasına daxil olur və arxasına not götürməklə nə olur? Didn't. I didn't play football with my friends yesterday. Mən dünən dostlarımla futbol oynamadım mənasını verir. Başqa bir misala baxaq. İndi bu qaydalıya aid idi. Niyə idi ilə düzəldi də? Bir də gəlin qaydasına baxaq. Həmin bu qarışıq sistemdən çıxan qaydasız. Buy feili var. Buy nədir? Almaq. Ən çox istifadə olunan feillərimizdən biridir. O keçmiş zamanda heç bir qaydaya sığmayaraq kökündən tamamilə dəyişir, gəlir olur bought. Bu şəkildə yazılır. Niyə belə olduğunu mən də bilmirəm. Heç ingilislərin özü də bilmir. Niyə buy yox bought olub? İndi qaydanı belə qoyublar, məcbur biz də belə öyrənməliyik. Siz buy desə, siz kimsi başa düşməyəcək. Onlar botu gözləyirlər sizdən. Çünki bunun qaydası botdur. Yəni, niyə elə olduğunu düşünməyin. Belədir, məcbur öyrənməlisiniz, istisnalar var. Deyirəm ki, Vüsal 2 gün öncə yeni maşın oldu. Kim aldı? Vüsal. Nəyinədir? Aldı. Deməli, birinci Vüsal gəlir. Sonra nə etdi gəlir?
Nəyi elədi misal? Maşını aldı. Hansı maşını? Yeni maşını. Üçüncü bax bu gəlir. Zaman da həmişə ən axıra hara gedirdi? Ən axıra gedirdi. Nə oldu? We saw bought a new car 2 days ago. Ago nə idi? Dedik, ago əvvəl deməkdir. Bu to-nu yazdım bura. İsimlərin də cəmlənməsinə xırda bir qayda deyim. İsimlər cəmlənəndə sayılan isimlər. Arxasında s gəlir. Yazıcıdadır. E-book bir kitabdır. Books kitablar deməkdir. İndi gün 2 dənə olanda olur 2 days. Bir gün olanda a day olacaqdır. Nəysə, bu yazdı ki, we saw bought a new car 2 days ago. Cümlə qurtardı. İndi biz ona sual və inkar düzəldəndə yenə nəyəcəyik? Qayda nə idi? Mübtəda və xəbərin arasında heç bir köməkçi feil yoxdursa, do-nu çağırırıq. Do həmişəki kimi qaçaraq gəlir. Fikir verin, qaydasız işarəsi qoymuşam bura. Neyini? Baxır ki, buy feili bot vəziyyətinə düşüb. Yəni, qocalıb, köhnəlib, üzərində keçmişliyin bir yükü var. Onun işi nədir? Onun yükünü azaltmaq. Gəlir botun üstünə ki, o keçmişliyi, o köhnəliyi, o qədimliyi götürür üstünə. Özü qocalır. Do, o botun keçmişliyini götürür. Özü olur did. Did do-nun keçmişidir də, bilirik. Və qaçaraq gedir cümlənin başına. Bu bot da öz yükünü ona verdiyinə görə qayıdır öz ilkin versiyasına. Sanki cavanlaşır, bay olur. Nə yaranır? Did Vüsal buy a new car 2 days ago? Cümlədə başqa heç bir dəyişiklik olmur. Yalnız do önə arxaya hərəkət etməklə cümlənəyə bu sualı yaradır. Did Vüsal buy a new car 2 days ago? Vüsal 2 gün bundan öncə maşın aldı. İnkardan necə olacaq? Yenə həmən do gələcək. Botun keçmişliyini öz üzərinə götürəcək. Olacaq did. İnkarda da notu etməmək. Yəni yox sözünü ora yapışdıraraq İnkar yaradacaq. Olacaq, we saw didn't buy a new car 2 days ago. We saw 2 gün öncə yeni maşın almadı. Kimi səslənəcək. Deməli, əziz yoldaşlar, sonda nə nəticəyə gəldik? Cümlənin keçmiş zamanda olduğunu hardan başa düşdük? Bax, bu sözlərdən dünən, keçən ay, 2 gün bundan öncə və s. Oradan başa düşdük keçmiş zamandır. Keçmiş zaman nə tər düzəldi? 2 cür düzəldi. Qaydalı formada felin arxasında idi gəldi. Qaydasız formada da əzbərləyəcəyik yolları oradan qoyacağıq. Ayrı bir variant yoxdur yəni ona. Sonra cümləni Azərbaycan da beynimə gətirəndən sonra ingiliscə çevirmək üçün nə edirdim? Cümlə quruluşunu qoyurdum. Mübtəda, xəbər, tamamlıq, yer, ən axırda da zərf. Onu düzürəm. Bu şəkildə. I played football with my friends yesterday. Sual inkar olarsa do-dan istifadə edirəm. Çünki bu mübtəda xəbərin arasında əlavə köməkçi yoxdur. Çöldən çağırılır. O da gələndə bu idini götürür, cümlənin önünə keçir. Did I play olur, inkarda da I didn't play kimi olacaq. Qaydasız feildə isə həmin bu qaydasız feildə olan keçmiş zaman qayıtmalıdır ilkin versiyaya. Bot qayıdır olur buy. Və bununla da sual inkarı yaranmış olur.